Salyan rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Salyan şəhər sakinləri 22 yaşlı Təbriz Rəhmanov və onun qardaşı 26 yaşlı Pərviz Rəhmanov saxlanılaraq polis şöbəsinə gətirilib. Təbriz Rəhmanovun üzərinə baxış keçirilərkən 5,121 qram tiryək, qardaşı Pərvizin yaşadığı evin ikinci mərtəbəsindən isə 805 qram qurudulmuş marixuana aşkar edilərək müsadirə olunub. İlkin istintaq zamanı hər iki qardaş törətdikləri cinayəti etiraf edib. Pərviz Rəhmanov əvvəllərdə cinayət məcəlləsinin müxtəlif maddələri ilə iki dəfə məhkumluq həyatı yaşayıb. Təqlan Vaqidi Rızay yanı qalırdı Balabazarın küçəsində. Vermişdi saxlamağa, mən də heç indiyəncə qəbul eləməmişəm, bilmirdim nədir. Sonra o öləndən sonra çıxartdım, özüm istifadə eləmək istədiyim, çıxı-çıxı böldüm, istifadə edən tutdular polislərimi. Bir az öyrə bir tapmışdım, zarafanda da. Qoydum evə ki, qalsın evdə belə çəkərəm də. Həmçinin Rəhmanov Təbriz Rövşənoğlunun yaşadığı ünvana baxış keçirilən zaman evin birinci mərtəbəsindən sonuncuya məxsus bir ədəd narkotik vasitə olan çətənək yolu və 65,144 qram narkotik vasitə olan tiryək aşkar edilərək götürülmüşdür. Qeyd olunan faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, zəruri istintaq tədbirləri davam etdirilir.